Salam, hər vaxtınız xeyirli olsun. Hal-hazırda Mirzə İbrahimov küçəsi 9 nömrəli Nemi otelinin qarşısındayıq. Otelin sahibi Təmirə xanım xahiş edib ki, haqsızlığa uğramışam, şərəfə ləyaqətim tapdanıb, tez gəlin, kömək edin. Biz agresiv bu dəqiqəsi. Mən Yusuf Otelinə Şamil qızı 2017-ci ildən bu otelin sahibiyəm. Və 2017-ci ildən bu günə kimi də mən təmin edəm 12-ci ildən. 2012-ci ildən, yəni bu otelin sahibiyəm. 2017-ci ildən də bu otelə buraxılmıram. Buraxılmamağımın səbəblərini də yenə də məlum deyil, nəyə görə buraxılmıram və saxta sənədlərlə kassa aparatını qeydiyyatdan çıxarıblar. Saxta sənədlərlə və mən hər yeri şikayət eləmişəm Nəsimi prokurorluğuna və heç bir nəticə verilmir. İndi də gəlmişəm, yenə otelə gəlmişəm və məni təhqir eləyərək, söyüşlərlə və məni oteldən demək olar ki, döyüb çıxarırlar və məni buraxmırlar bu otelə. Mən indi neynəməliyəm? Neynəməliyəm bilmirəm. Çünki 26-cı polis bölməsinin əməkdaşları hər dəfə gəlirəm. 26-cı polis bölməsinin əməkdaşları da gəlir. Deyir ki, biz heç nə edə bilmərik. Təhminə xanım, siz 102 yığdınız mı? 102-yə yığdım, məlumat verdim. Siz şəhərin mərkəzində, burada biz gördük ki, burada qalanlar da var oteldə. Bəli. Burada sizin işçilərlə, siz mülkiyyətçi olaraq əmək müqaviləniz var mı? Xeyr, heç bir əmək müqaviləm yoxdur. Heç bir əmək müqaviləsi bağlamamışam. Onlar da kimdilər, kimlər işləyirlər bilmirəm. Gəlib deyəndə kimsiniz, mənə də səhv cavab verirlər ki, sən kimsə. Siz bilirsinizmi ki, şəhərin mərkəzində, əgər bu oteldə bir partlayış baş verərsə, bir qəza, bir ölüm hadisəsi baş verərsə, birbaşa siz mülkiyyətçi olduğunuz üçün buna cavab verirsiniz? Bəli, mən də onu deyirəm, onu izah eləmək istəyirəm və mənə də heç kim yəni, qulaq asmır. Mən çıxılmaz vəziyyətdəyəm, çox xahiş eləyirəm mənə köməkli eləyəsiniz. Mən Mehriban xanımı cənab prezidentdən kömək istəyirəm. Mən çox köməksiz qalmışam və mən səsimi çıxardığım anda mən dəfələrlə bunlar həbs elətdiriblər. İndi də burada bəli, bu oteldə bir hadisə baş versə, təbii ki, onu cavab deyib mən olacaq. Xatırladım ki, Təhminə xanım söylüyür ki, necə ildə yoldaşınızdan boşanmışsınız? 2017-ci ildə öz həyat yoldaşından boşanır və onların birgə nikah dövründə mülkləri var. Xanım xatırladır ki, bir otelləri də var və o yoldaşınızın adınadır. Yoldaşının adınadır, amma xanım iddia edir ki, bu otelə yoldaşının heç bir aidiyyəti yoxdur. Mülkiyyətçi xanımdır və o sənədləri göstərin xanım, göstərin, çıxarışınızı göstərin. Bütün sənədlər, çıxarış. Bunlara baxmayaraq, həmən qoçaq oğlan, xanımla boşanmış həyat yoldaşı xanımın mülkiyyətini zəbt etmişdir. Sərəncam. Xanım, personalı kimlər işlədir? Keçmiş həyat yoldaşınız Barat işlədir. Və cavab deyək sizsiz axı. Bəli, cavab deyək mənə, ancaq onlar işlədir mənə. Onlar işlədirlər, amma bilmirəm mən, yəni başqa bir insanlardır. Bu otelə giriblər və çıxmırlar da, deyirsən kimsən ki, bura gəlmirsən. Və məni təhqir, təhdid, üstümə hücum eləyirlər. Və mən artıq bilmirəm, kömək istəyirəm. Mən artıq köməksizəm, heç kimim yoxdur. Səhər burada bir hadisə olsa, nəsə bir hadisə olsa cavab deyək mənə. Heç kim cavab verməyəcək, heç kim cavab deyək olmayacaq, mənəm cavab deyək. Yəni bunun əzabını, əziyyətini mən çəkəcəm. Hal-hazırda işiniz Nəsimi mərkəməsində gedir. Bəli. Nəsimi mərkəməsində bu otelin işi gedir, yoxsa o biri şərik olduğunuz? Şərik olduğumuz hər iki otelin mərkəməsi gedir, bəli. Məhkəmə gedə, bəli, məhkəmə getsin. Məhkəmə gedənə kimi, mən otelimin sahibiyəm və otelimdə oturmalıyam. Səhərsə gün burada bir hadisə baş verir. Nəsə bir şey olar, ona görə mənəm cavab deyir. Nə vaxt məhkəmə bölər, nə vaxt ki bölünər, bölgü olar və məhkəmə kimin xeyrinə qərar çıxarar, onun da olar. Və Baratın xeyrinə olarsa və mən tərk edib oteli gedərəm. Amma mən burada cavab deyəm, səhər bir hadisə baş versə mən nə edəcəm?
Kim cevap verecek? Çok haşirme heyecanlıyam. Hüquqşünasınız danışsın, buyurun. Mən bir şey deyim ki, bu hadisələrdən də ən başlıcası Təxminə xanımın həyatı təhlükədədir. Belə ki, Barat və Abdullayevin, keçmiş həyat yoldaşı Barat Abdullayevin özü və qardaşı Nazim Abdullayev Təxminə xanımın həyatı ilə təhdid edirlər və əxlaqı ilə təhdid edirlər. Hətta ən qorxulusu odur ki, Təxminə xanımı hər vaca çıxarıb və başqa kişilərə yad ki, saxmaqları ilə təhdid edirlər. Bu, bir qadının həyatın əxlaqına vurulan ən böyük zərbədir. Bununla bağlı Təxminə xanım, Mehriban xanıma, xanımına böyle kömək istəyib, imdad istəyib də bir qadın olaraq. Və Təxminə xanım anadır. Və Nazim Abdullayevin, keçmiş həyat yoldaşı Barat Abdullayevin etdiyi bu hərəkətlər Nəyin Nazim Abdullayev kimdir? Barat Abdullayevin qardaşıdır. Demək ki, Təxminə xanımın həyat keçmiş qaynı sayılır və nüfuzlu da bir şəxsdir. Nüfuzlu bir klinikanın Hansı klinikanın adını çəkə bilər? Güvən klinikasını. Güvən klinikasını. Güvən klinikasını. Özünü çox hörmətli və bu adam ağzından çıxardır ki, Azərbaycanda məndən başqa kişi yoxdur. Və bu şəkildə də belə ifadələrlə bu yalnız vətən bir şəxsə yönəldilmiş, bu özünə o qədər güvənir, o qədər Azərbaycan dövlətini, dövlətçiliyini, qanunları, qanunlarımızı heçə sayaraq bu özünü qədim misifronlarından hesab edir, ya neysə bir qadına bu qədər işgəncə, bu qədər təhqir, bu qədər hədə qorxu gəlir. Halbuki onun bu işdə heç bir aidiyyatı yoxdur, mülkiyyətçi. Birgə nikah dövründə Barat Abdullayevlə Təxminə Yusifova birgə əldə etdikləri nikah əmlaklardır. Və üçüncü bir şəxs kimi onun maraqları nədir ki, hansı maraq xatirinə bu Təxminə xanıma bu qədər təhdidlər, təhqirlər, bu qədər hədə qorxular gəlir. Təxminə xanıma yaşatdıqları bizə əsas verir ki, Əsas və Təxminə xanımın həyatı ilə Bəyək xanım səsləndirdi ki, hətta keçmiş həyat yoldaşı ona həbs etdirib. Bəli, bəli və ölümlə də təhdid edib. Və etdiklərinə görə biz bu... Nə qədər həbs həyatı yaşadınız? Mənə 8 il vermişlər, bəraət aldım. Bəraət aldınız. Nə qədər içib? Bir il yarım. Polislər gəlib qapının ağzında və məni sürüyə-sürüyə aparıb, güya mən onları döymüşəm. Yəni, bütün video görüntülər, hər bir şeydə var idi. Dəlillər bilərəkdən məni həbs edildi. İtirildi dəlillər. İtirildi, bəli. Bu çox qorxunç bir həndir. İtirildi də mən bir il yarım yatdım. Sonra cənab prezidentin əfvinə 2019-cu ildə mən çıxdım. Ən pisi də odur ki, Təxminə xanım həbs olunduğu zaman Təxminə xanımın az yaşlı uşağı, 12 yaşında uşağı olub, ata uşağı təhsildən yayındırıbdır. Uşaq, ana həbsdə olduğu dövrdə uşağa sahib də çıxmayıb, zəruri, məcburi olan orta təhsil bazasını uşağa verdirməyib də belə. Yəni, belə bir insana nə ailə, nə övlad ehtibar etmək olmaz. Qaldı ki, ailə, belə bir insan həyatı. İnsan həyatı bunlar üçün adi bir şeydir. Və az öncə də oteldən çıxan müştərilər, burada qalan qonaqlarla görür, müştərilərini görürüz. Çəkdiniz də. Və bilmək olmaz ki, burada, həmin bu oteldə... O xanım gəldi, yarım saat çəkmədi, çıxdı və buradan nə ilə məşğul olurlar, mən özüm deyirə deyirəm. Məşğul olurlar, müharibə gedən bir ölkədə olur. Mən cavab verəcəm. Və Hamza Məqva şəhər bəllidir ki, az öncə, biz yaxın zamanda şəhər mərkəzində gecə klublarının birində partlayış baş verir. Həmin hadisə burada baş verməyəcəyini kim qarantiyə edə bilər? Kim zəmanət verə bilər, belə bir şey olmayacaq? Canlı yayın deyim, gözlə. Kim deyə bilər ki, burada terror ola bilmək? Kəsmə, maşını yaxşı yerdə saxla. Qardaşım, canlı yayındayım. Nə olsun Barat müəllimi vəkilisən? Gözləyin. Vəsiqəyi göstər, əvvəl görək vəkilisiniz, vəsiqədirsiniz. Gözləyin, canlı yayındayım. Gəlirəm. Buyur, xanım, buyur. Kim ona zəmanət verə bilər ki, bura gəlib gedən şəxslər, hansısa əqidənin, hansısa ideologiya xidmət edir. Bilmək olmaz, bəlkə gəlib onu terror hadisələrinə, terror faktorları görməklə planlaşdırırlar. Və belə bir olduğu halda, belə bir məhsulə təhminə güsü qovanı görürlər.
gördüğünüz kimi de Cemile Hanım öz agenine geldiğini tebrikliyorum. Berat Abdullayev'in nümayendesi vekili özünü karanete çatdırır ki, ben buranın müsabisi Berat Məlim gönderip, sual edirsən, Berat Məlim hansı şəhir əsasına gönderip ona? Berat Məlim bu mülkiyyətin sahibi deyil. Mülkiyyətçi Təhminə xanımdırsa, Berat hansızdır və hüquqşünas. Bunu necə məhkəmə qətnaməsini heçə sayarıq. Heç sayarıq. Bunu ne için? Ne için gelipti burada? Burada öz qanunsuz əməllər, qanunsuz hərəkətlərə yol verir. Ve iddia edir ki, məhkəmə qətnaməsi yoxdur. Xahiş edin, bu məhkəmə qətnaməsini göstərin. Məhkəmə qətnaməsi. Gəlin, bura siz də qarşı tərəfi nümayəndəsiniz kimi açıqlama verin. Gərək gəlin. Biz adımızla verin. Təhminə xanıma aid olduq. Yasamalı məhkəməsi. Gəlin, çıxardık ki, ayet mi Təhminə xanıma? Sən niye qışqırırsan? Sən orada niye durmuşsan? Sözün var, gəl. Biz bura Berat müəllimə görə gəlməmişik. Sizin bura aidiyyətiniz yoxdur. Sizin aidiyyatınız yoktur. Yaxşı, Berat müəllim, yaxşı edirsiniz. Yaxşı edirsiniz, Berat müəllim. Hanım, mülkiyyət sizindir. İstədiyiniz kimi işlədə bilərsiniz. İstədiyiniz müqavirəsiz şəxslərdə çıxara bilməliyiz. Ona görə ki, mülkiyyət təhmin edir. Bugündən sonra fikriniz nedir? Bugündən sonra mənim fikrim satıcılarım otelə, mənə köməkli olsun. Mən otelə daxil olum və mən qazilərlə, onlarla birlikdə onlara verin və onlarla birlikdə işlədək yəni. Sizə hüquqşünas kimi heç hüquq vəzifələriniz bilmirsiniz yəni. Bilmirsiniz hüquqşünas hər gəldiyim vaxtlarda və görürsünüz ki, bütün bunların nümayəndələri özünü təqdim edən şəxs gəldi. Berat müəllim necə özünü başına alır indi bu oteli xanımın əlindən alaraq boşandıqdan sonra mənimsəmək istəyir. Onun nümayəndəsi də Göründüyünüz Fövqəladi Hallar Nazirliyinin burada. Bir saat edin. Buyurun. Fövqəladi Hallar Nazirliyi burada. Təhlükəsizlik texnikası, təhlükəsizlik qaydalarına əməl olmalıdır, əməl olunmur. Fövqəladi Hallar Nazirliyi bura. Kimlə müqavilə bağlayıb? Yoxdur. Əməkdarlı Sosial Müdafiəsi Nazirliyinin burada, əmək müfəttişliyi burada, işçilərin əmək hüquqlarını, əmək müqavilələri bağlanmalıdır, o bağlanmayıbdır. İşçilər qeyri-qanuni işlədilir, işçilərin əmək hüquqları pozulur, vergidən yayınmalar vardır. Əgər işçi əmək müqaviləsi yoxdursa, demək burada işçi avtomatik vergidən də yayınmış hallar, vergidən yayınma halları baş verir. Vergi dələduzluğudur, maliyyə dələduzluğudur. Təhminə xanımın adına olan kassa aparatı qeyri-qanuni olaraq 17-ci ildə saxta Təhminə xanımın mühasibinin imzası saxlaşdırılaraq dəyişdirilibdir və həmin akta bu saatda polisdə durur və bunu bildikləri halda həmin kassa aparatının saxlaşdırılması və bunu göz yumurlar. Hüquq mühafizə orqanları, 26 saylı polis idarəsi buna göz yumur. Görəsən bu Berat. Ya Baratın havadar, Baratı belə deyim, Baratı idarə edən qardaşı Nazim Abdullayev nəyə arxayındır, kimə arxayındır ki, bu qədər şəhər mərkəzində belə bir özbaşınalığı... Təxminən bu otelin qiyməti nə qədər olar? Təxminən bu otelin qiyməti olar 6 milyon, 6-7 milyon olar. Xanım, müraciəti kimədir? O qiymətə yəqin... Mən müraciətim cənab prezidentə. Mehriban xanıma, çox xahiş edirəm. Yəni, mən dəfələrlə müraciətlər eləmişəm bütün orqanlara. Hər zaman köməksiz qalmışam. Çox xahiş edirəm. Mənə kömək eləyəsiniz. Məni bu vəziyyətdən, bu bəladan, vəzabdan qurtarasınız. Və mən otelimə, hər bir yerə rahat gələ bilim. Mənim həyatım təhlükədədir. Hər zaman, hər an, hər dəqiqə təhlükədəyəm. Və hər dəfə də deyirlər ki, yəni öldürtürəcək. Çünki öldürəcək. Mən artıq bilmirəm. Çox böyük sumadan söhbət gedir burada, xanım. Həqiqətən ehtiyatlı olun, təhlükəsizliyini təmin etdirin. Bəli. Çox xahiş edirəm, mənim təhlükəsizliyimi təmin eləsinlər. Çox xahiş edirəm. Bir ana kimi xahiş edirəm. Sizə müraciət etdiyiniz üçün sizə təşəkkür edirəm. Ümid varam ki... Çox sağ olun, mən təşəkkür edirəm sizə.
Ve bununla bağlı da biz hüquq mühafizə orqanlarının təhlükəsinin təmin olunması üçün, Təminə xanıma atılanmış şəhər böhtanların qarşısına alınması üçün biz hüquq mühafizə orqanlarına, dediyim kimi, başta Mehriban xanım olmaqla, Respublika Prokuraturasına, Daxili İşlər Nazirliyinə müraciət edirik, ümid edirik ki, və buna inanırıq, inanırıq ki, bəli, və orada bizim ləyaqətli məmurlarımız bu öz başınalığa son qoyacaqlar. Təxminə xanımın dərdinə şərik olub, Təxminə xanımın problemlərini həll edəcəklər. Təşəkkür edirik. Çox sağ olun. Bizim vətəndaşın bu problemini işıqlandırıb, mətbuata çatdırdığınız, ictimaiyyətə çatdırdığınız üçün minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sizə təşəkkür edirik.